Yüksəliş müsabiqəsi sabah əyani mərhələnin imtahanlarına başlayır. İmtahan Təhsil Nazirliyi, Gənclər və İdman Nazirliyi və Dövlət İmtahan Mərkəzinin dəstəyi ilə 11 regionda keçiriləcək. Əyani mərhələnin imtahanına müsabiqənin əvvəlki mərhələlərini uğurla keçən 940 nəfər qatılacaq. İmtahan koronavirusla bağlı müvafiq metodiki göstərişlər nəzərə alınmaqla təşkil ediləcək. Əyani mərhələ qabiliyyət üzrə yoxlama və idarə etmə bacarıqları üzrə 2 imtahandan ibarətdir. İmtahanın 2 saat ərzində keçirilməsi nəzərdə tutulur. İştirakçılar onlayn mərhələnin qabiliyyət imtahanında göstərdikləri doğru cavabların sayının ən azı 70%-ni, bloklar üzrə ayrı-ayrılıqda doğru cavablandırdığı 50%-ni təkrar etməlidir. Qeyd edək ki, yüksəliş müsabiqəsi ölkədə kadr ehtiyatı bankının yaradılmasına yönəlmiş layihədir. Bu Azərbaycanda ilk dəfə bu formatda keçirilən imtahandır. Yəni heç vaxt heç bir qurum tərəfindən idarə etmə bacarıqlarını müəyyən edən imtahan keçirilməmişdir. Biz düşünürük ki, sabahki imtahandan sonra qaydalara əsasən yarım finala 300 nəfərə qədər iştirakçı keçəcəkdir.